Hərdən fikirləşirəm ki, biz bu artıq neçə il ərzində bir çox məsələyə toxunmuşuq. İnsanlara bir çox tibbi proseduraları və ya tibbi qaydaları, qanunları başa salmağa çalışmışıq, amma heç uşağın necə doğulduğu haqqında və o sırada nələr ola biləcəyi haqqında heç proqram eləməmişdik. Doktor, eləmişdik, siz yox idi, sadəcə səfərdə idiniz və o zamana təsadüf elədi bugünkü qonağımızla görüşümüz. Bugün bəlkə də hər birimizin ilk həkimi olan neonatoloqla danışacağıq. Çox vaxta tanımadığımız həkim. Tanımadığımız həkimlə danışacağıq. Mən istərdim ki, dərhal qonağımızı dəvət eləyək. Mərkəzi Klinika Xəstəxanasının Uşaq Mərkəzinin şöbə müdürü Sevda xanım Əsədova, neonatoloq bugün bizimlə bərabərdir. Hoş geldiniz Sevda Hanım. Hoş geldiniz. Sevda Hanım'ı davet edildi. Sevda Hanım diğer neonatologlardan farklı olarak uşaqları hamısı tanıyır. Yani ben bir müddet Sevda Hanım'la birlikte işlemişim ve kifayet tanınan ve bilinen insanıydı. Ama hakikaten de neonatologlar gizli kahramanlardı diyebilirim mi? Öyle demek olar. Neyle meşhurdu neonatologlar? Yani onların diğer uşaq hekimlerinden ne farkı var? Sevda Əsədova 1989-1995-ci illərdə Azərbaycan Tibb Universitetinin pediatriya fakültəsində təhsil alıb. 2000-ci ildə Türkiyənin Ankara Nümunə Xəstəxanasında pediatriya, 2006-cı ildə Bursa Uludağ Universitetində, 2007-ci ildə Hacettepe Universitetində yenidən doğmuşların reanimasiyası, 2009-cu ildə Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda tematik təkmilləşmə və 2011-ci ildə Avstriyanın Viyana şəhərində Allgemeine Krankenhaus yenidən doğulmuşların reanimasiyası üzrə profesional təlimlərdə iştirak edib. Mərkəzi Klinik Xəstəxanasının Uşaq Mərkəzinin şöbə müdürü və Elmi Tədqiqat Pediatriya İnstitutunun pediatriya üzrə dissertantıdır. İlk insan gözünü açanda, bəli, ilk olaraq ilk tənəffüsünü alanda ilk onların yardımcısı neonatoloqlar olur. Çünki neonatoloqlar ilk uşağı qəbul etdikdə onun belə deyək canlandırma prosedurunu yerinə yetirirlər. Çünki bəzi uşaqlar doğulduqda yetərsiz bir tənəffüsü olur, yetərsiz bir belə deyək həyat üçün vacib olan orqanları tam fəaliyyətə başlamır. Bu dövrdə təbii ki, neonatoloqlar onların ilk yardımçılarıdır. Və özəlliklə xüsusi məqamlar olur ki, yəni öncədən artıq nələrsə gözlənilir, deyilmi, hamiləlik müddətində xüsusi diqqət tələb edən? Təbii ki, indiki dövrdə bütün hamilələr demək olar ki, nəzarət altında olurlar. Və artıq doğuma gəldikdə necə bir uşaq doğulacaqdır, artıq o haqda məlumatları olur neonatoloqların. Və doğulmuş uşağı nə şəkildə qəbul olunacaqdır, artıq neonatoloqlar əvvəlcədən bir proqramları olur, bir belə alqoritmləri olur və qəbul etdikləri uşaq, dediyim kimi, ilk neonatoloqun istərlərinə, çünki istə olması çox vacibdir, istərlərinə qəbul olunur və orada da lazım olan prosedurlar yerinə yetirilir. Məsələn, nələr olunur o sırada? Bu sırada ilk olunan onun tənəffüsünün bərpa olunmasıdır. Və tənəffüs əgər... Uşaq doğulanda nəfəs almır əslində. Bəli. Ana bətnində ağciyərlərimiz fəaliyyət göstərmir. İlk tənəffüsünü ilk qışqırıqla başlayır və artıq tənəffüs ağciyərlər açıldıqdan sonra təbii ki, bütün orqanlar, bütün toxumalar oksigenlə təmin olunurlar və bu da müəyyən bir metabolik funksiyaların başlanğıcına, düzdür, onlar bətin daxili də başlayırlar, amma bəzi funksiyalar daha başqa rejimə belə deyək keçirlər və ürək fəaliyyətimiz belə dəyişir, artıq bətindən xaricdə ürək fəaliyyətimiz belə bir başqa cür qan devranımız və s. hər bir şey tamam yeni bir sistemə keçir və bu devrə adaptasiya devri deyilir və bu devirdə çox vacibdir ki, neonatoloq çox düzgün qəbul eləsin bu uşağı, çox düzgün ona yardım göstərsin, lazımsız şeylər eləməsin, ən əsası. Yəni, çünki çox vaxtı lazımsız müdaxilələr, lazımsız qıcıqlar... Biz uşağın ağzına barmaq soxa bilərlər. Yəni, lazımsız müdaxilələr, yəni aşırı qıcıqlar, aşırı dərəcədə, dediyim kimi, invaziv bir prosedurlar, bunlar uşağın o adaptasiyasını pozur və yeni doğulmuş, belə deyək ki, düzgün adaptə olunmadıqda onun hətta tənəffüsü dayana da bilər. Yəni ki, bütün fəaliyyətləri dayana da bilər. Ona görə sadəcə ehtiyac olduqda müdaxilə olunacaqdır və lazımlı köməklə etdikdən sonra uşaq ananın qucağına verilməlidir.
Ümumiyyətlə, bu əslində doğuşun o ilk anı var ki, qışqırmaq anına qədər. O çox vacibdir. Bugün biz uşaq serebral iflicindən danışırıq. Bax, bir neçə saniyənin məsələsi də böyle deyil mi? Doğrudur. Yəni, kim, yəni bu dövrdə hər bir problem çıxanda qabağımıza artıq sağlam deyil bir şikəst uşaq çıxır. Ona görə də hamilə qadının öncədən müayinə olunmaları, öncədən onun düzgün hamiləliyinin düzgün aparılması və doğuş növünün seçilməsi çox böyük rol var. Hər bir qadın təbii ki, istər ki, təbii doğuş olsun, amma bəzən görürsünüz ki, bu mümkün olmur. Müəyyən faktorlar var ki, onlar məsələ, əməliyyat yolu ilə doğulmasını daha düzgün seçilir və bu zaman heç bir problem olmur. Və yaxud da ki, artıq doğuş başlayıbsa, bu doğumun da gedişiyatı düzgün aparılarsa, məncə minimum fəsadla oradan çıxmaq olur. Sizə xan, bəlkə sizə bəsit səslənər bu sual, amma bunu el arasında da belə müzakirələrin mən şahid olmuşam. Uşaq doğularkən qışqırır və ya qışqırmır. Yəni, bunun onun sağlamlığı ilə hansı əlaqəsi var? Mən istərdim ki, bir balaca açıqlıq gətirəsiz. Təbii ki, birinci qeyd etdiyim kimi, uşaq ilk tənəffüsünü qışqırıqla başlayır. Bəli. Və bu qışqırıq deyək, onun intensivliyi, onun nə qədər emosional olduğu uşağın sağlamlığının bir göstəricisidir. Və ona görə də təbii ki, o qışqırıq artıq neonatoloqlar onu eşidərkən və bəzən olur ki, uşaq doğulur və siz qeyd etdiyiniz kimi heç qışqırmır. Demək ki, tənəffüsü yoxdur. Tənəffüs yoxdursa, ola bilər ki, müəyyən bir səthi tənəffüsü var, amma yetərsizdir. Ona görə mütləq müdaxilələr, burada neonatoloqlar müdaxilə edirlər, onun tənəffüs yolunu bərpa edirlər, lazımı prosedurlar dediyim kimi, deməli, o zəifliyin dərəcəsindən asılıdır, nə qədər zəifdir onun tənəffüsü və yaxud da ki, heç yoxdur tənəffüsü və lazımı müdaxilə olunur. Ondan sonra uşaq təbii ki, tənəffüsü başlayır. Düzgün müdaxilədən, belə deyək, əgər uşaq tənəffüssüz doğulubsa, və bu ana qədər hər şey normal olubsa, demək olar ki, 99 tam 99 belə deyək də, faiz olan uşaqların hamısı bərpa olunur. Yəni, uşaqlarda bərpa olunma qabiliyyəti çox yüksəkdir. Buna demək olar ki, bərpa olunur və əgər beyni oksigensiz buraxmamışıqsa, heç bir fəsad, yəni iflic kimi bir fəsadlarımızın heç biri olmaz. Neçə müddət sizin nəzarətiniz davam edir doğulduqdan sonra? Yeni doğulmuşların devri 28 günə qədərdir və neonatoloqlar 28 gününə qədər uşaqları təqib edirlər. Lakin bəzi uşaqlar dediyimiz kimi prematur doğulurlar, yəni ki 37 həftəsindən öncə doğulurlar və belə uşaqlar bir qədər uzun müddət izləmdə olurlar. Belə bir uşaqlar çox vaxtı görürsünüz 2 ayına, 3 ayına qədər xəstəxanə şəraitində qalmaq məcburiyyətində olurlar və ona görə onların bu devrləri biraz uzanmış olur və neonatoloqlar belə bir uşaqları 6 ayına qədər belə izləyə bilərlər. Ümumiyyətlə, neonatoloqun bir pediatrdan fərqi nədir? Məsələn, o ümumiyyətlə, digər xəstəliklərlə məşğul olurmu, yoxsa o elə yeni doğulanı sağlam cəmiyyətə qazandırmaqla məşğul olur? Biz belə deyək ki, ümumiyyətlə, pediatriyanı belə götürdükdə, pediatri uşaqlıq devrinin heç bir devri bir-birinə bənzəmir. Hər devrin özünün bir xüsusiyyəti var, hər devrin özünün bir özəlliyi var. Hətta yaş qrupları var ki, bölürlər bunu. Yaş qruplarında, bəli, məsələ, 2 yaşında uşaq, yeni doğan uşaqla orqanizması, yəni ki, ona lazım olan tədbirlər tamamilə başqadır və yaxud da ki, 10 yaşında da uşaqdır, 2 yaşında da, amma onların çox bir-birindən seçilən, yəni fiziologiyalarında, müəyyən bir tələbatlarında belə müxtəlif bir fərqlər var. Ona görə təbiidir ki, belə bir uşaq, yeni doğulmuş uşaq isə bu, dediyim kimi, artıq həyatı yeni başlamış və bütün mexanizmaları bir-bir yeni adaptasiya, adaptasiya olunur. Ona görə də bu devir çox böyük özəllik daşıyır və ona görə də alimlər bu devri seçib ayrıca və bunun ixtisasçı həkimlərini də ayırıblar. Bu devrin ən böyük xüsusiyyəti, dediyim kimi, o adaptasiyon mexanizmaları zərər vermədən düzgün idarə etmək və bu uşaqların gələcək həyatı demək olar ki, bu devirdən çox asılıdır. Çünki bu devirdə olunan səhvlər bəzən bütün ömür boyu onları təqib edir. Buna neonatoloqlar bu devirdə
zərgər dəqiqliyinlə işləməlidir. Çünki onlar seçdi, əgər bir uşağa müəyyən bir invaziv ya müəyyən bir müdaxilələr olunursa, mütləq onun hesablaması, onun düzgün icra olunması gərək professional səviyyədə olunsun. Bütün dünyada belədir, bizdə də artıq siz özünüz də bilirsiniz ki, yeni doğulmuşların reanimasiyası, yeni doğulmuşların belə deyək, patologiyası şöbəsi və s. bu şöbələr hamısı çox son vaxtlar bu şeylərə çox diqqət edilir və bunlar üçün avadanlıqlar belə başqa devirdən bir qədər seçilir. Məsələn, pediatrik ventilatorlarına yeni doğan ventilatorlar tamamilə bir-birindən fərqlənir. Və bu texniki dəstək çox prematur, yəni ki, çox küçük balaca doğulmuş bir uşaqlarımızın yaşaması üçün çox böyük bir əhəmiyyəti var. Yaxşı mövzuya toxunduq. Vaxtından erkən doğulmuş uşaqlarda müəyyən bir limit var. Məsələn, bir çox klinikalar biz bu qədər uşağı məsələn, yaşada bildik, biz bu qədərli uşağı belə bildik. Və sizin təcrübənizdə ən tez, neçənci həftədə doğulan uşaq tamamilə sağlam bir şəkildə cəmiyyətə qazanılabildi? Deməli, 26 həftəsinin üstündə olan uşaqlar bizim klinikamızda yaşayıblar və bu uşaqlarımız sağlam uşaqdırlar. Yəni ki, bugünə qədər də izləyirik o uşaqları, onlarda müəyyən bir küsurlar yoxdur. Amma bu çox uzun bir... 26 həftə bizim xalq arasında 6 aylıq dedikləri bir vaxt yəni. Bəzən görürsünüz ki, çox vaxtı çəkiyə görə deyilər. Amma çəkiyə görə, məsələn, 1 kiloylu uşaq 28 həftəsində də ola bilər, 27 həftəsində də ola bilər. Bəzən görürsünüz ki, inkişafdan geri qalmış, tutalım 30 həftəsində də uşaq var 1 kilo. Bəzən görürsünüz ki, bunlar biraz kiloya görə deyil də, həftəsinə görə götürsək, 26 həftə bu biraz... Düzdür, dünyada artıq 22 həftədən, 23 həftədən danışırlar. İntası biz belə hesab edək ki, yeni doğan reanimasiyası bizdə bir qədər hələ yeni bir sahə olduğu üçün və bu cür dərin yarımçıq doğulmuş uşaqları biz indi-indi başladıq. İndi-indi dediyim, yəni son 5-6 ildir biz onları artıq düzgün vəziyyətdən çıxarılır, düzgün baxılır və onlara keyfiyyətli bir həyat bəxş edilir. Bu... uzun bir yoldur. Yəni ki, bunları nail olmaqdan ötəri bir ekibin, bir briqadanın yetişməsində çox böyük bir ehtiyac var. Çünki burada söhbət bir tək adamla getmir. Burada bunun uyğun olan nevropatoloqu uyğun, yəni bu ekip tamamilə formalaşmalıdır. Bütün funksional diaqnostikası uyğun olmalıdır. Bunun laborator dəstəyi uyğun olmalıdır. 24 saat bu fəaliyyət göstərməyi bacaran bir briqada işləməlidir bu uşaqların üzərində. Yüksək sterillik olmalıdır. Və bu şəraitdə təbii ki, bu uşaqlar vəziyyətdən çıxır və keyfiyyətli çıxır. Yəni, bildiyim qədər bu şərait həm də mərkəzi klinikada var. 24 saat deyirsiniz, var deyil mi? Yəni, son illərin uğurunu nəyi saymaq olar? Özəliklə, klinikanın imkanlarından biz danışırıqsa. Bizim artıq bir ildə 250, keçən il məsələn bizim 250 prematur uşağımız vəziyyətdən çıxdı. Bu bizim briqadamızın yəni ki, uğurudur. Bu uşaqlarda demək olar ki, minimal bir faizində sadəcə fəsadlar göründü. Lakin onların hamısı, biz öz izləmimizdə də saxlayırıq bugünə qədər onların hamısını. Və mən hesab edirəm ki, əgər biz hansısa bir həyatı qutarırıqsa və o həyatda heç olmasa, yəni o uşağa tam necə sizə deyim, sağlam bir həyat sürdürürsə, demək ki, bu uğurdur. Ümumiyyətlə, biz indi bu neonatologiyada bir çox uğurlar var dünya üzərində də. Bir dənə də uğurlardan birisi, bəlkə də bu tam neonatologiyaya aid olmasa da, məsələn, ana qarnında uşaqlara əməliyyat edilməsi və ya yeni doğulmuş uşaqlarda məsələn, müəyyən əməliyyatların icra olunması. Bu məsələlərdə nə fikirləşirsiniz? Biz hansı yerdəyik və bizi nələr gözləyir? Son bizim uğurlarımızdan da biri odur ki, bizdə uşaq cərrahiyyəsi şöbəsi artıq tamlıqla fəaliyyətə başlayıbdır və bizim son elədiyimiz əməliyyatlar bunlar 1 kiloyluq
uşaqlarda, onlarda bilirsiniz ki, prematur uşaqlarda nekrotik enterokolit inkişaf etməsi yani çox rast gəlir. Çox yani bəli, bağırsaqların nekroza uğraması çox rast gəlir və bizim bu uşaqların bağırsaq əməliyyatları keçirilib. Sonra diafragmal qrıjalar konjunktal olaraq rast gəlinir. Bu diafragmal qrıjaların əməliyyatları aparılıb. Bu yaxınlarda bir uşağımızda lobektomiya oldu. Çox büyük bir pnevmatsistası var idi. Bu uşaqlar yani ki çox ağır uşaqlarda artıq ağciyərin bir hissəsi götürüldü. Yani bu əməliyyatlar bizdə aparılır. Yeni doğulmuş devirdə artıq bir günlük uşaqda, bir neçə saatlik uşaqda biz bu əməliyyatları apara bilirik. Hər bir çəkidə bu əməliyyatlar aparılır bizim anesteziologiyanın dəstəyi ilə. Və beləliklə bu uşaqların sonraki devirdə də bizim reanimasiyamızda, yeni doğulmuşların reanimasiyasında bir müddət izlənilir. Postop devirləri yəni ki, çox uğurlu keçdi. Yəni bu uşaqlar sağ sağlam yəni öz fəaliyyətlərini davam edirlər. O bir, amma bir tərəfdən də bətin daxili dediyiniz əməliyyatlar. Bətin daxili əməliyyatlar təbii ki, hələ ki bizdə belə bir prosedurlar olmayıb, lakin invaziv prosedurlar bətin daxili olaraq bu müxtəlif amniyosintezlərdir. Məsələn, bizdə bir uşaq var idi, onda ağciyərinə su yığılmışdı bətin daxili olaraq, onun bətin daxili olaraq boşaldılması və s. Bu şeylə bu prosedurlar yerinə yetirilibdi. Yəqin ki, yaxın gələcəkdə artıq bu əməliyyatlar da icra olunur. Siz reanimasiya söylədiniz. Mən bildiyim qədər neonatologlar həm də reanimatologlardır, deyil mi? Təbii ki. Çünki neonatolog doğuşa girəndə hansı uşaqla rastlaşacağını bilmir. Hər zamanda fizioloji normal uşaq doğulmur və hər an lazım olan reanimasyon tədbirlərə ehtiyac var və belə uşaqları sonraki devirdə girən dediyim kimi izlənmək var. Bunun hamısını təbii ki reanimatolog, neonatolog yerinə yetirir. Sizə işinizdə uğurlar dilərik, müvəffəqiyyət dilərik. Çox sağ olun. Təşəkkürümüzü bildiririk və xatırladırıq ki, qonağımız Mərkəzi Klinika Xəstəxanasının Uşaq Mərkəzinin şöbə müdürü